Kazak. YouTube'da uşaqlar arada belə şeyə baxarlar. Ay, o muhabbətə deyirsən ki, qoynat lazım olsa, mənə deyər, mən bu dətindən yox ha. Bu yenə həmişə kimi eləyirsən. Dolmadan mı olur? Bu etə nazı var etsə dolma. Dolma ciyarla. Siz ciyarım, siz ciyarım məstə. Afa! Duzu vermə. Kantilikot deyirsiniz, kantilikot. Ona antrikot deyirlər. Burad, o da səpəcəm. Duz, duz. Ha, duz yekə, duzu ver. Siz niyə alın? Bunda bir dənə var, bir dənə. Buram da. Antrikotları kaç edilən burada boşala. Beyrə, beyrə yaradan bir göstər ki, dinən beyrə. Bir də YouTube-da yarım saatdan sonra deyəcək ki, baxacaq. Hə, dinən ged orada, bax ki, uşaqlar orada. Yo, lazımdır, baba, arada belə şey eləmək lazımdır. Yo, yanı, ətin yerin bilmirsən, mən deyə bilərəm. Şey, qazıya zaten ağzı da qurudu, baxır. Sən görsən də, yani qapıdadır. Yani bu kəvap yemək. Merlin, Merlin anadır. Yani bu da arada lazımdır. Bəh, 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 bəh. Bum! Abi olu ya. Ay, zıqa dəcə. Suyla tarzı, ey alimdə.